Mən istəyərdim, məsələn, aslan yerisin, sağlam olsun, yerisin, yürüsün, belə normal həyata qayıtsın, mən gedim özüm işləyim, yoldaşım işləsin, bizim ailəmiz tam başqa cür olsun. Amma olmur. Fatimə Atakişiyeva ölkədə xəstə yaxınına qulluq edən minlərlə şəxsdən biridir. Onun övladı 16 yaşlı Aslan Atakişiyev serebral iflicə doğulub. Atakişiyevlər ailəsi də 16 ildir ki, hər addımlarını övladlarının həyatına, rahatlığına uyğunlaşdırıblar. Bu uşağa gərək kimsə baxsın ki, biz evdən çölə çıxaq. Mən də getsəm, yoldaşım da getsə, məsələn, bu uşaq qalır baxımsız. Ona görə biz məcburuq ki, mən məsələn işə getsəm, yoldaşım baxmalıdır. Yoldaşım gedir, mən baxım. Dünya Bankı bildirir ki, Azərbaycanda 560 min nəfər əlilliyi olan şəxs var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən BBC-yə bildiriblər ki, onlardan 97 min nəfəri birinci dərəcəli əlilliyi olub, xüsusi qulluğa ehtiyac duyan şəxslərdir. Bu şəxslərə isə 97 min nəfər ailə üzvü qulluq edir. Xəstə ailə üzvünə qulluq edən şəxslərdən 47 min nəfəri yetkinlik yaşına çatmamışlara, 50 min nəfəri isə yetkin şəxslərə baxanlardır. Xəstə ailə üzvünə baxanlar 80 manat sosial müavinət aldıqlarını desələr də, həm müavinətin azlığından, həm də gördükləri bu ağır işin əmək fəaliyyəti kimi rəsmiləşdirilməməsindən gileylidirlər. Hüquqşünas Seymur Yusifli izah edir ki, xəstə ailə üzvlərinə qulluq edən şəxslərin əmək münasibətlərinin tanınması mümkün deyil. Ki xəstə olan ailə üzvünə baxma ilə bağlı, yəni ona qulluq göstərilməsi ilə bağlı Azərbaycan Respublikasının əmək məcəlləsində hər hansı norma və ya müddəa nəzərdə tutulmamışdır. Belə ki, Azərbaycan Respublikasının əmək məcəlləsi işçi ilə işə götürənlər arasında olan münasibətləri tənzimlədiyindən, xəstə ailə üzvü təbii ki, işə götürən ola bilmədiyindən və ondan hər hansı əmək müqaviləsinin rəsmiləşdirilməsi mümkünsüz olduğundan ona görə hər hansı əmək münasibətlərindən söhbət gedə bilməz və hər hansı təbii ki, əmək haqqından da. Qanunvericilik sadəcə olaraq birinci qrup əlil şəxslərə baxılma ilə bağlı, yəni xidmət göstərilməsi, qulluq edilməsi ilə bağlı müavinətin ödənilməsi nəzərdə tutulur ki, bu da hər hansı əmək münasibətlərinin olması demək deyil və həmin müavinətin də ödənilməsi gələcəkdə hər hansı pensiya təminatının verilməsini də, yəni pensiya təminatı ilə təmin olunmasını da nəzərdə tutmur. Tərtərin Hüsənli kənd sakini Abbas Həsənovun qızı da serebral iflicə doğulub. Onlar 33 ildir ki, bütün həyatlarını yatağa məhkum olan övladlarına qulluğa görə tənzimləyirlər. Özünü idarə edə bilmir, nə istədiyini, nə alacağını bilmir. O ancaq yatağa məhkumdur. Onun müqabilində biz hökmən birimiz həm toyda, həm yasda ya ana, ya ata evdə qalıb onu nəzarətdə saxlamalıdır xanım. Təkcə gündüz yox, gecələri də xüsusi qayğıya ehtiyacı olan qızının istəklərini qarşılamaq üçün həm həyat yoldaşı, həm də Abbas Həsənovun özü uzun illərdir ki, bəzi gecələri yuxusuz keçirməli olur. Bütün gecəni o necə dəfə istəsə, biz ona qalxırıq, baxırıq, suyunu, narahatçılığını təmin edirik, bir az ancaq. İstəsə 10 dəfə, istəsə 15 dəfə, bunda say yox, ölçü yoxdur. Elə nəzərə alırlar ki, belə xəstələrini saxlamaq hasat məsələdir. Amma onun bir günü, bir gecəsi bir ilə bərabərdir. Mən belə qiymətləndirərdim. Onun qabilində xəstəsi, birinci qrup xəstəsi olan belə ailələri ögey münasibət bəsləməyələr. Hüquqşünas Seymur Yusifli hesab edir ki, qulluğa ehtiyacı olan ailə üzvünə baxan şəxslərin gördüyü iş əlavə iş yeri kimi rəsmiləşdirilə bilər. Misal üçün, təklif oluna bilər ki, əmək münasibətləri Əmək Fəaliyyət Sosial Müdafiəsi Nazirliyi ilə bağlansın, mənim birbaşa öhdəliyim onlara münasibətdə yaransın və mənim həmin əmək müqaviləsi üzrə öhdəliyim sırf həmin şəxsə baxmaqdan ibarət olsun. Və həmin əmək müqaviləsi üzrə əmək funksiyaları ondan ibarət ola bilər ki, sənin əmək funksiyan, deyək ki, iş saatı bizdə biz bilirsiniz, əmək məcəlləsini məhdudlaşdırmış, yəni 8 saatdan artıq ola bilməz. Yəni həmin saatlar üzrə sən öz əmək funksiyanı bu formada icra et. Burada həmin şəxsə həmin əmək müqaviləsi üzrə işin göstərilməsi əlavə iş yeri kimi müəyyən oluna bilər. Yəni sərbəst iş qrafiki nəzərdə tutula bilər. Yəni sən sırf 8 saat yox, yəni 24 saatlıq xidmət göstərə bilərsən, amma sərbəst iş üzrə. Deyək ki, 2 saat başqa yerdə olarsan, 1 saat burada olarsan, 3 saat başqa yerdə, deyək ki, yarım saat bu formada. Yəni sərbəst iş qrafiki ilə əlavə iş yeri olaraq bunu müəyyən etmək mümkündür.
Azərbaycan qanunvericiliyinə görə xəstəyə baxan şəxsin əvvəldən iş stajı olubsa, onun qulluğa ehtiyacı olan uşağına baxdığı müddət, uşaqların sayı, ananın vəfat etməsi və digər amillər nəzərə alınaraq pensiyaya 5 il tez çıxması mümkündür. Tərtər sakini Abbas Həsənovun həyat yoldaşı da uzun məhkəmə proseslərindən sonra əmək pensiyasını daha tez əldə edə bilib. BBC xəstə qohumlarına qulluq edən şəxslərin əmək hüquqları tanınmalıdırmı sualı ilə Bakı sakinləri arasında sorğu keçirib. Xəstələrə qulluq edən şəxslər bilinmir ki, ömrünün neçə ilini bu qulluğa həsr eləyəcək və o müddət keçəndən sonra o artıq çalışan şəxs kimi də fəaliyyət göstərə bilmir. Bizim qanunvericiliyimizdə artıq 60 yaşdan artıqdırsa, 62 yarım qadınlarda, 65 kişilərdə artıq o çalışa da bilməz pensiya yaşı olduğuna görə insan nə etməlidir? Təbii ki, bu qanunvericilikdə öz yerini tapmalıdır. Gələcəklə pensiya almaq üçün onlara həmin bu vəsait lazım. Vəsaitin olması üçün də həmin bu tanınma lazımdır ki, bu tanınandan sonra həmin vəsaiti alsınlar və pensiya yaşına çatanda məlum məsələdir ki, bu işləməlidir ki, işləmirsə həmin bu işləməyən insanlara yaşa görə pensiya verirlər. Ancaq bu baxmağa görə isə iş stajı kimi getməlidir və əlbəttə tanınmalıdır. Yəni bu səs verməklə olan bir şey deyil, əlbəttə ki, qanunvericiliyi təyin edən şəxslər var. Yəni onlar bunu fikirləşməlidirlər. Mən razıyam ki, həqiqətən tanınmalıdır. Çünki bunlar evə, ailəyə, uşağa xidmət edirlər. Pis şey deyil ki, yaxşı şeydir. Dövlət Sosial Müdafiə Fondundan BBC-yə bildiriblər ki, əmək stajı olan şəxs işdən çıxıb, birinci dərəcə əlilliyi olan və ya 18 yaşadək əlilliyi müəyyən olunmuş xəstə qohumuna baxmalı olursa, bu qulluq dövrü şəxsin ümumi stajına daxil edilir. Onlar pensiya yaşına çatdıqda isə bu şəxslərə topladıqları pensiya kapitalının miqdarından asılı olaraq təqaüd verilir. Pensiya fonduna heç vaxt sığorta haqqı ödəməmiş şəxslərin yaxınına qulluq dövrü əmək fəaliyyəti olaraq tanınmır və bu müddət iş stajına daxil edilmir. Məsələ ilə bağlı Milli Məclisin deputatı Razi Nurullayev deyir ki, həm xəstəyə qulluq edən ailə üzvlərinin aldığı müavinətlər artırılmalı, həm də onların əmək hüquqları tanınmalıdır. Mən bunu həm müvafiq komitəsi ilə, həm də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə müzakirə etmək niyyətindəyəm. Mən bu arada bunu parlamentdə qaldıracaq. Əgər bu məsələyə razılıq olsa, həm də ki, razılıq məncə olmalıdır. Ona görə ki, doğrudan da bu çox kəskin bir məsələdir və doğrudan da 100 min insanın hüquqlarının pozulması anlamına gəlir. Bu baxımdan bu məsələyə mütləq şəkildə təcili bir əncam çəkmək vacibdir. Fatimə Atakişiyeva deyir ki, ölkədə belə uşaqların yaşaması üçün internat olsa da, o övladını gözündən uzağa qoymaq istəmir. Lakin o istəyir ki, xəstə yaxınlarına qulluq edən şəxslərin əmək hüquqları tanınsın, onlara gələcəkdə əmək pensiyasına çıxa bilmək imkanları yaradılsın. Əlac yoxdur, mən öz uşağımda uje baxıram, çox ağır işdir. Mən heç bir anaya, heç bir atıya, yəni evlad olmasını arzu eləməzdi. Yəni uşağın üstündə demək olar ki, mən ömrüm günüm getdi. Aygül Mehman, BBC Bakı.